Salam hörmət tamaşaçılar, xoş gördük sizi. Sərbəst söhbət verilişi yenə sizin qonağınızdır. Bugünkü həm söhbətim vaxtilə Azərbaycan Dövlət Tibb İnstitutunu bitirmiş, burada dissertasiya müdafiə eləmiş, Tibb Universitetində, Bakı Dövlət Universitetində elmi fəaliyyətlə məşğul olmuş, 1991-ci ildən isə Amerika Birləşmiş Ştatlarında yaşayan biokimya elmləri doktoru, Profesor Tariel Azətürk. Tariel Hanım, xoş gördük vətəndə sizi. Çox sağ olun, İlham müəllim. Tariel müəllim, gəlin başlayaq bu Amerika məsələsindən. Mən bilirəm, oxumuşam sizin haqqınızda ki, Nüvədidə doğulmuşsunuz, Alibəydə məktəb qutarmışsınız. Mən o kənddə doğulmuşam. Bizdən tələbə dostumuz vardı, Şakir. Onların kəndində, kəndin ortasında bir Stalin heykəli də vardı o vaxtı. Kolxoz sədri də götürmürdü ki, pulumu verib götürüm. Necə oldu ki, burada belə elmi nailiyyətlər qazandığınız bir vaxtda, çox son dərəcə maraqlı bir sahə ilə məşğul olduğunuz bir məqamda vətəndən uzaqlara getməli oldunuz? Nə yaxına, nə uzağa, düz okeanın otayına. 91-ci ildə gərək getmişsiniz. Bu necə oldu, Tariyəməm? Deyirəm, buradan bir başlayaq, orada sizin elmi durumunuzdan sonra gördüyünüz böyük gəzəmətli işlərdən söhbət açaq. Çox sağ olun. Məsələ belə oldu, mən burada düz deyirsiniz, Alıbəy deyil, Nüvədidə doğulmuşam. Bizdə 7 illik məktəbidir. O 7 illik qurtarandan sonra 1-ci sinifdən 7-yə kimi əli qiymətlərlə oxudum. Sonra bizdə məktəb olmadığına görə 8-9-10-cu siniflər bizim qonşu kəndimiz vardı, Əldərə. O, necə deyilir, Məğri rayonunun ortasında yerləşmişdi və hamı Azərbaycanlı uşaqlar gəlirlər orada orta məktəbi təhsil alırlar. Bizim bir neçə nəslimiz məndən qabaq Əldərədir kəndin adı. Əldərə orta məktəbində oxumuşdular və mən də məcbur oldum, orada oxudum. Sonra Bakı Dövlət Tibb İnstitutuna, o zaman Nərmanov adını Bakı Dövlət, Azərbaycan Dövlət Tibb İnstitutuna daxil oldum. Məqsədim həkim olmağıdır, amma məcburən sallar əczacılıq fəkültəsinə. Sevməsəydim də, yaxşı qurtardım oranı. Və o zamandan məndə tələbəli illərindən Azərbaycan xalqının, deyək ki, türklüyün tarixinə çox böyük maraq vardı. Gənclik illərindən Azərbaycan poeziyasını oxuyurdum, orta əsr poeziyasını və soruşurdum öz-özümdən, biz haradan gəlmişik, harada doğulmuşuq, kimlərdən törəmişik, kimik, doğrudan mı biz Sibirdən gəlmişik? Bu suallar məni həmişə həyəcanlandırırdı, maraqlandırırdı və nəhayət siz demişkən, sonra aspiranturaya girdim akademiyada biokimya üzrə, farmasiyanı sevmədiyimə getmədim aptekə işə. Ona görə gəldim, biokimya üzrə aspiranturaya girdim. Çox yaxşı oxudum. Sonra 2 il göndərilə məni Kiyev Akademiyasında orada aspiranturanın bütün qurtardım və bütün işləri orada, dissertasiya işləri orada həyata keçirdim. 73-cü ildə burada müdafiə elədim və o zamandan da Akademiyanın Fiziologiya İnstitutunda əvvəl kiçik elmişdi, sonra baş elmişdi, sonra qrup rəhbəri qaldım, işlədim təqribən 10 il, 82-ci ilə kimi. 82-də keçdim. Bakı Dövlət Universitetində, o zaman Azərbaycan Dövlət Universitetində deyirdilər. Orada biologiya fakültəsində laboratoriya vardı, laboratoriya müdür. Ta 1990-cı ilə kimin orada işlədim. 90-cı ildən çox haqsız olaraq işdən çıxardılar məni. Bir il işsiz qaldım, heç yerdə iş tapa bilmədim. Sonra göndərdim rezümimi Amerika laboratoriyalarına. Onda Sovet hökumətinin belə dağılan vaxtları idi və necə deyirlər, biraz yollar açılmışdı. Və Alyaska ətraf mühiti tədqiqi laboratoriyasında mənə məktub gəldi ki, işə gələ bilərsən, işə dəvət edir. Səni çox böyük sevinclə köçdü, getdi Alyaskaya, Ankara şəhərində işə düzəldim. Elə gələn kimi də avqusta gəldim, sentyabrda işə başladım. Bir il orada işlədim əvvəlcə həmin laboratoriya, sonra həmin laboratoriya işlər azaldı. Onlar ətraf mühiti tədqiq etdiklərindən qar basmışdı hər yeri, torpaq nümunələri, ondan sonra deyək ki, neft nümunələri götürə bilmirdilər. Biraz iş azaldığından mən başqa bir laboratoriya, daha maraqlı laboratoriya keçdim. Orada narkotik maddələrin analizinə məşğul idim. Bir neçə ayda orada işlədim. Avqustda gördüm, çox darıxıram vətən üçün. Ondan sonra həddən artıq uzaq bir yerə, qitəyə düşmüşəm.
köçdük Siyətlə. O ildən də Siyətldə yaşayıram və orada da siz dediyiniz işlərlə məşğulam. Və bu mixi yazılar mənim oxuduqlarımdan, yəni elmi, qısa ensiklopedik məlumatdan deyir ki, Şumerlərlə bağlıdır. Bizim eramızdan 4000 il əvvələ gedir çıxır tarixi. O vaxtı daş üzərində və ya çiy gil üzərində yazırdılar. Əvvəllər Şaquli istiqamətdə yazıblar mıx kimi, ona görə də mıxi sözü oradan götürülür. Sonralar üfüqi yazıblar. Əvvəl soldan sağa yazıblar, sonra sağdan sola dəyişib bu yazı tərzi də. Əvvəl min işarə olub, sonralar 600-ə yenib, hətta Akkadların dövründə, yəni Babillər, Assurlərin dövründə 300-ə yenib. Bu bütün bunlar dünya alimləri bununla məşğul olur. Birdən-birə bir Azərbaycanlı alim, özü də Amerika Birləşmiş Ştatları kimi mürəkkəb bir yerdə, yəni Türk dünyasından biraz belə deyək, uzaq bir məkanda Tariyel müəllim bu işlə başladı, məşğul olmağa. Maraqlı da qənaətlər var. Mən sizin kitabları oxudum, düzdür, qavraya bilmədiyim çətin mətləblər də çoxdur, amma son dərəcə maraqlıdır. Xüsusən türkçülük üçün, türkçülük tarixi üçün, türk dilinin dünya arealındakı miqyası baxımından çox əhəmiyyətlidir. Gəlin, Tariyel müəllim, əvvəl başlayaq, bu Şumerlərin özünün kimliyindən başlayaq. Çünki bir qisim alimlər, bizim Azərbaycan alimlərdir ki, bu türk dilli xalqdır. Yəni, bizim mənşəyimizin bir qolda gedir Şumerlərə çıxır. Bir qisim isə biraz burada tərəddüd göstərir və s. Bəs sizin üçün, Tariyel Azərtürk üçün Şumerlər kimdir? Məsələ belədir. Deməli, Şumer adında ümumiyyətlə tarixdə xalq olmayıb. Elmi ədəbiyyatda, yəni mövcud olmuş bizdən, bizim eradan əvvəlki elmi ədəbiyyatda və ya ki, biz əsasən Yunan alimlərinə istinad edirik bu sahədə, bütün sahələrdə. Nə Yunan alimləri, nə İtalyan alimləri, Roma alimləri, eradan əvvəlki, nə Yahudi alimlərin, heç birin əsərlərində, nə Toratda, nə İncildə, nə Quranda Şumer adında söz yoxdur. Şumer sözü 1850-ci ildə 3 tədqiqatçı olub, yəni gil yazıları, siz dediyiniz mixi yazıların açılmasında iştirak edən 3 böyük alim olub. Rawlinson, İngiltərə alimi, Oppert, fransızdır, bir də Hinks. Bu, Oppertin irəli sürdüyü təklifdir. O zamana kimin, hamı deyirdi ki, mixi yazılar mütləq Yahudi yazılarıdır. Hamı da inanırdı ki, bu yazılar mütləq, deyək ki, yahudilərə məxsus olmalıdır. Və yahudi dilində, semit dillərinin birində olmalıdır. Və buna çox böyük, necə deyərlər, can atırdı bütün dünya alimləri ki, bu yahudi dili olmalıdır. O zaman orada Babilanda yahudilər də yaşayırdılar. Amma Oppert ilk dəfə çıxışında sübut elədi ki, bu dil qətiyyən yahudi dilinə oxşamır. Heç bir semit dilini oxşamır. Çünki burada çoxlu sait səsləri işlədilir. Yahudi dilində adətən Yecibet yazılarında kimin orada sait səsləri işlədilmir. Ərəb dilində kimin. Bir neçə saitin verə bilirlər, qalanın özün quraşdırmalısın. Amma mixi yazılarda saitlər qoşa-qoşa gedir. Ayı iki dəfə rast gəlmək olur, aya üç dəfə rast gəlmək olur. Elə sözlər var ki. Hamısı sözlər, sait səsləri var orada. Ümumiyyətlə, həm dilinə görə... Söhbət işarədən gedir də, yəni tələfsizdən yox. Mətindən gedir. Artıq onlar işarələri açmışdılar. Bəli. Siz dediyiniz kimi 650 işarə var. Həmin işarələrin müəyyən hissəsini açmışlar və bir neçə, hər üçü ayrı-ayrılıqda mətinləri də açmışlar, mətinləri. Belə olmuşdur. İşarələri açandan sonra İngiltərə Elmlər Akademiyası bunların hər üçünə yazı təşrif edir. Siz ayrı-ayrılıqda bunları açın, gətirin. Eyni mövzunu verir, deyir ki, bunu açın, gətirin. Ayrı-ayrılıqda deyək, bir aydan sonra yığışırlar bir yer, görürlər ki, doğrudan da böyük möcüzədir. Hər üçünün açdığı, mətin açdığı şey, sözlərin mövzu, deyilik, mövzu, anlayış tamamilə üst-üstə düşməsə də çox yaxındır. Bu mənada onlara inandılar ki, bu doğrudan da düz açılıb. Və ona görə sonra dedilər ki, yox, bunlar, ya bu dil, onlar özləri deyirlər ki, bu dil çox oxşuyur türk dilinə, turan dillərinə, türk dillərinə, mongol, mancur dillərinə.
Hungar dilinə, yəni Macar dilinə çox oxşayır. Macar demək, Hungariya deyək, Hungariya, çünki Macar dili qətiyyən bizim dilə aid deyil. Amma öz bu dili bilmədiklərindən mi, yoxsa hansı səbəbdənsə sonra bundan əl çəkdilər bu fikirdən ki, bu türk dili deyil. Hətta Raul Sant Skif dili adlandırırdı bu dili. Skiflər də deyirdi ki, bu gəlmə türklərin dilidir. Bu mənada Oppertin sonradan ki çıxışı, bir dənə güya belə bir yazı oxumuşdu ki, Schumer və onun çarları, yaxud deyəcək, hökmdarları belə bir əsər oxumuşdu və Schumer sözü oradan gəldi, oradan qaldı. Əslində, indi İncildə bir Şungar sözü var, yer adıdır, Şungar. Çalışırlar bütün yahud alimlər ki, Şumeri Şungarla bağlasınlar. Amma Şumer adında xalq olmayıb. Mənim açdığım yeni yazılar sübut edir ki, onlar türk olublar, türk dilində danışıblar, özlərində türk adlandırırlar, türk, türk. Türk sadəcə olaraq ona görə yazırdılar ki, türk yazırdılar ki, hecalı yazı imkan vermirdi türk sözün yazma. Türkə sadəcə olaraq heca yaratmamışlar. Türk, iki heca yaratmışlar və türk adında adı da gedirdi. Onlar özlərini türk adlandırırlar, sadəcə olaraq indi onu açan yoxdur. Və siz onun o qənaətə necə gəlmisiniz? Mən dediyim kimi çoxdan bu məsələ ilə məşğulum. Aspirant illərində də Moskvaya gedəndə də deyək ki, göndərilər cəmiyyətə. Moskva Lenin adına böyük mərkəz kitabxana vardı. Orada müəyyən əsərlər tapmaq olardı şumerologiyaya. Əfsus ki, o zaman SSR-də şumerologiya inkişaf etməmişdi. Əsər də çox azdı. Amma deyim, ilk dəfə daha çox mənə təkən verən, bu işə təkən verən Olca Süleymanovun Şumernamə əsəri oldu. Bir dəfə mən onu burada Xundo kitabxanasında getdim, o üzü köçürülmüş Yaman gündə idi. Bir pasportu qoydun, onu gizli saxlayırlar. Aziya kitabından əsərindən. Onu deyirsiniz, də? Aziya əsərini deyirəm, Aysa olun. Onun birinci hissəsi Şumernamədir, ikinci hissəsi nədir o, Rus eposuna həsr olunub. Onu oxuyandan sonra məndə daha çox maraq oyandı ki, ata sözü bizimki olar ata deyirmişlər, ana deyirmişlər, bəzi 60-a qədər söz toplamışdı. Sonra yazırlar ki, Aydın Məmmədov bizim rəhmətlik, Aydın Məmmədov 200-ə qədər söz tapmışdı ki, uyğun gəlir. Və bu hər fikrinə mən həmişə axtarırdım. Niyə bu şey, deyirlər ki, Şumerlər bizik? Moskvadakı açdığım, oxuya tapa bildiyim əsərlərdən görürdüm ki, tərcümə olunmamış mixi yazılı sözlər, mixi mətin sözləri türkçə ruhdur, türk ruhundadır, türk dilinə oxşardır. Məsəl üçün, belə bir şey oxumuşdum, o da mənə böyük təkən oldu Moskvadakı bir alman əsərində oxuyurdum ki, Şumerlər papağa pesələ deyirlər. Pesələ nüvədə biz işlədirdik, papağa deyirdik. Nüvədə bizim ləhcəmizdə var, pesələ papaq deyir, hara gedirsin. Belə yəni, əyri cırılmış papaq qoyurlar. Cəmat bizdə də biraz lağ çoxudur, deyir, pesələ papaq, hara gedirsin. Olmuşam sizin kəndə, çox maraqlı kəndə. Çox qəşək ləhcəmizdə vardı, biraz əyri müyürü ləhcə idi. Amma indi bu həmin ləhcə bu Şumer deyilən türk yazılarına mənə çox köməyəmə gəlir. Bir də yazırdı ki, Şumerlər çörəyə kuku deyirlər. Kuku da bizim kətdə vardı, balaca... Kökə də deyirlər. Kökə də deyirlər, Aysan, amma biz də kuku deyirdik, elə necə vardı, elə də deyirdi. Kuku uşağın döşündən asırlar bəbənin, çağanın deyək. Döşündən asırlar badam, göz muncuğu, bir də balaca təndirdə bişirirlər, yumru çörək. Laf balaca deş, ortası deşik, ona biz kuku deyirdi. Ona bir yerdə hamısını asırlar, uşağın kuku da bizdə vardı. Bu da mənə təəccüb gəlirdi ki, əgər kuku, pesələ, bizim sözlər. Bir də deyirlər ki, Şumerlər, həmin əsərdə oxuyurdum ki, Şumerlər o dərəcədə dəqiq deyirlər zamana görə, yəni ki, vaxta görə o qədər də dəqiq deyildilər. Yəni, biraz müəyyən mənada bizim xasiyyətimizə oxşuyurdu. Mən Amerikaya köçəndən sonra gəldi şəxsiyyətlə, o zaman Alaska birinci il yaşadım. Alaskanın kitabxanasından da gələndə elə türk tarixini oxuyurdum. Sonra Azərbaycanda olanda çoxlu türkologiyanın bütün nömrələrini necə deyərlər, ələfələ eləyirdim. Türkologiya əsərləri çox oxuyurdum, ruslarınki olsun, bizimkilərinki olsun, fərqi yoxdur. Türkologiya sahəsində biliyim pis deyildi və ona görə Amerikaya köçələyəndə
deyirdim ki, aha, böyük bir xoşbəxtlik nəsib olub mənə. Burada istədiyin əsəri tapa biləcəyim. Və bir gün getdim, universitetin kitabxanası vardı, universitet kitab satışı dükkanı vardı daha doğrusu. O kitab satışı dükkanında Kramer'in bir əsərini aldım. Şumerlər onların mədəniyyəti, dili və s. belə bir əsər var, böyük əsərdir, ən son əsəridir. Onu evə gətirdim. Bir gün səhərə kimin 21 martıdır 94-cü il, həmin bahar bayramı gecəsi səhərə kimin mən əsəri ələfələ elədim və oradakı çoxlu sözlər var idi ki, mən elə sözlər axtarırdım ki, onlar orijinalda olsun. Görürdüm ki, orijinalda olan sözlər bizə yaxındır. Onların mənasını bilmirdilər və elə heylə də saxlayırdılar əsərlərdə. Deyək, Kramer ən yaxşı tərcüməçi sayılır, hə? Ondan, onun əsərində bəlkə 500-600 heylə sözlər var idi. Amma o sözlər görürdüm ki, qəşənc türk sözlərdir. Sadəcə anlamırlar, başa düşmürlər mi, elə heylə də saxlayır. Və buna görə də belə səhərə yaxın evrika necə deyirlər çıxırdım ki, deməli, deşifrələr düzdür, yəni o mixi yazılı hecaların düzgün deşifrə edirlər. Amma cümlələri düz oxuya bilmirlər, quraşdıra bilmirlər. Çünki hecalı yazı sistemidir. Şumerlər deyək, türklər, ulu babalarımız yazı sistemində əfsus ki, nə durğu işarələrindən, ya vurğu işarələrindən, vurğu işarələrindən nə də ayrıcı işarə işlətməyiblər. Ona görə bilmirsən, cümlə harada qurtarır, söz harada qurtarır, heca harada qurtarır. Nöqtə vergül yoxdur. Nöqtə də yoxdur, vergül də yoxdur, iki nöqtə də yoxdur. Belə sual işarəsi yoxdur. Xüsusilə dara sistemi, dara yazı sistemində misal, Besutunda o əlifba düzəlmişdi. Bizim uluların mixi yazı əsasında əlifba, dara əlifbası da deyirlər, Besutun əlifbası da deyirlər. O əlifba ilə yazı sistemində bunların bir yaxşı cəhətləri olub ki, belə bir dənə xətt qoyurlar. Bu xətt ayrıcı xəttdir. Burada söz qurtarır, xətti qoyur. Burada söz qurtarır ki, qarışdırmasınlar bilə. Amma mixi yazılı, hecalı yazılı demək olar. Hecalı yazılı sistemdə qarışdırılır hər şey. Misal üçün burada deyir, ana mənliyi, qiyamətə ədəb, ha, ana mənliyi. Qahhar ağla, ev çata, yinə mətindir, ulu sina xalqıma. Bu ana mənliyini deyək ki, Avropa alimi açanda deyir, an, amənliyi, qiyamət. Ədəb ha ana mən niyi? Hecaları dili bilmirlər. Deyir ki, bu Akkad dilidir, ya Şumer dilidir. Onun da dili qalmayıb, ölüb getmiş dillərdir. Və özlərindən necə deyərlər, məcburdurlar dil düzəlsinlər. Buna görə də həddən artıq Allahlığa sövq edirlər, eləmi? Və bir cümlədə elə şey yoxdur ki, orada Allah sözü olmasın, onların tərcüməsində, Avropa, Amerika alimlərinin tərcüməsində elə bir cümlə yoxdur ki, onlar Allah deməsinə. Bu an, misal üçün, ananı an oxuyur, deyir ki, bu an göy Allahıdır, yerin göyün Allahıdır və enlil Allahın arvadıdır, yoxsa nədir. Belə, bu mənada 4500 Allah adı çəkirlər Şumerlər üçün ki, onların 4500 Allah olub. Belə çıxır ki, güya hər bir ailənin, hər bir ailə üzrünün hətta ayrı-ayrılıqda Allahlar olub. Halbuki... Səhv qanaətdir bu. Çox həddən artıq səhv qanaətdir. Bəs siz necə oxudunuz bunu? Bunu mən ondan sonra dediyim o bahar bayramı gecəsindən sonra fikirləşdim ki, İndi mənə elə mətnlər tapmalıyam ki, təmiz, transliterasiya olunmuş mətnlər. Deyək ki, Kramer'in hər hansı bir mətnini götürürəm, o oxuyub, tərcümə eləyib. Nonsensdir, onun tərcüməsi tamamilə boş şeydir, görürəm. Orada Bibliya, yəni İncil üzrə professor vardım, Washington Üniversitesində işləyirdim onda. Getdim, dedim, belə mən burada işləyirəm, amma biokimya laboratoriyasında işləyirəm. Bu məni maraqlandırır. Bəlkə mənə şumerologiya aid bir neçə mənbə deyəsiniz ki, hardan bu şeyləri öyrənmək olar? Mənə bir, iki, üç jurnal adı verdi. Orientalia jurnalı, Journal Instead of Cuneiform, yəni ki, mix yazıların tədqi jurnalı ingilisində çıxır. Orientalia jurnalını tapdım, İtaliyada çıxır, Romada çap olunur, Orientalia, yəni şərq jurnalı. Orada gördüm, bir material, Römer, Alman alimi Römer'in bir materialı vardı.
3 materialdı daha doğrusu. Onu mən ilk dəfə onu götürdüm və başladım axıma, görüm bu türk dilinə uyğun gəlirmi, yoxsa yox. Hulla, çalaq, qəm, üzüb, eş, cüccüm, uğraş. Düzdür, o zaman hələ birinci dəfə belə açmamışdı, amma gördüm ki, bu çox uyğun gəlir, elə bil ki, pendir pendir düzəldən söhbəti gedir burada. Sonradan dəfələrlə işlərindən sonra gördüm, deyir ki, hulla, höllə, calaq, cəld, bizim dildə var calaq. Nehrəni çalxamanızdır. Burada nehrə deyir, yox, sən deməklə, mən elə bildim, nehrədən gedir söhbət, pendirdən gedir, yağdan gedir, sütcüm, uğraş, deyirdim, yəkinci bu qatıq çalır. Amma gördüm ki, yox, deyir ki, höllə, calaq, calaq. Türk dilində yaxşı mən də orada burdan aparmışdım özün Anadolu türk dilinin lüğət kitabı var. Rusça Moskvada buraxılıb min səhvəlik. Orada görmüş calaq cəlddir. Biz calaq işlətmirik amma türklərdə var cəld. Deyir höllə cəld. Höllə calaq, cüccüm, uğraş. Cüccüm döyüş, torpağından vuruş. Gəm üzübeş, gəmi götür bizdən. Yəni ki, uğramaq sözündə də var bizdə. Uğraşırsan. Uğraşmaq düzdür. Həmən də ki, uğraş, yəni ki, uğraş, döyüş, vuruş türk Anadolu türklərində var. Gördüm bu təmiz şey. Sonra deyim misal üçün nam curra cuşum bali. Cuşum bali. Nə üçün cuşum? Nə itəm mu? İtəm mu sözüm mən bilmirəm. İtəm mu bizdə yaşa. Bu nədir görəsən? Amma baxıram o lüğətdə var. İtəm mu nə yemək? Deyir ki, cüt tək, daha doğrusu fırfıra tək fırlan, cütçüyə deyir, cüt, fırfıra tək fırlan, tər tök və sən məndən soruşursan ki, niyə coşum, niyə işləyim, əbəs nə yiyək? Cütçüyə müraciətdir, çox qəşək enlil ismə. Onda gördüm ki, doğrudan da bu dil bizim dildir və mən onu adlandırdım fonetik modelləşdirmə, fonetik qəlibləmə. Heca yazılarının, heca işarələrinin, hecalı yazının işarələrinin deşifrəsindən sonra cümlələri, gördüm ki, cümlələri düz quraşdıra bilmirlər. Fonetika pozulur. Ona görə də burada qəlibləmə metodu tətbiq olunmalıdır ki, sən onun məğzini aça biləsin. Bax, açdınız. İndi bu sizin qənaətdir, maraqlı da qənaətdir, elmi əsaslarınız da var. Dünya şumerşünasları, mixi yazı ilə məşğul olan alimlər. Münasibəti buna necədir, qəbul edirlərmi? Dəfələrlə yazışmışıq. Deyək ki, Orientalia jurnalının redaktor xüsusilə Werner Meyer adında bir alimdir, professordur. Əslən almandır, İtaliyada yaşayır və o jurnalında redaktorudur. Onun bir neçə əsərini də işləmişəm yenidən, ona da göndərmişəm. Deyir, məntiq var, amma özünə əks gedə bilmir. Deyək ki, başqa bir alim var, məşhur alimdir, Kramerin tələbəsi olub, məşhur Kramerin, Michigan Universitetinin professoru Maiklovski, Piotr Maiklovski, o da yəhudidir, mənşəcə, Polşa yəhudisidir. Orada indi Michigan Universitetində Şumerşünaslıq kafedrasının direkt müdürüdür, həm də dediyim Amerikada nəşr olunan Mixi Yazıların Tədqiq Jurnalının redaktorudur. Onun da bir əsərin yenidən işləmişəm. O da yazır ki, çox böyük məntiq var sizin dediyinizdə. Amma mən dediyim də düzdür. Mixi yazı sistemi ifadəsi işlənilir, artıq elmdə dəfələrdir. Düzdür, hə. Bu mixi yazı sisteminin özünün başlıca prinsipi nədən ibarətdir? Qavrama mahiyyəti hansı mərhələlərə tabidir? Fəlsəfi psixoloji əsası varmı? Çox qəşək sualdır İlham müəllim. Elə başlayayım sonucudan, fəlsəfi psixoloji əsası varmı? Bəli, onun fəlsəfi psixoloji əsası həyata söykənir. Yəni ki, 8 min il bundan qabaq ulularımız piktoqramlar yaradıblar, şəkil yazılar. Şəkil yazılarda deyək ki, misal üçün, maralın başını çəkirdi, maral buynuzu ilə onu daraq adlandırırdı. Daraq. Fırfıra çəkirdi, biz uşaqlıqda eləyirdik, fırfıra belə qarındaşdı. Ağaçdan yolluq, qalçı ilə vururdu, fırlanırdı. Ona bal deyirlər, çəkib. Baxırsan ki,
bizim çalğı alətimiz zurnaya bənzər, onun işarəsidir piktoqramlarda. Ona zil deyir. Və o işarəni bizim bugünkü zurnanın şəkillə qoyanda bərabər tamamilə üst-üstə düşür. Görünür ki, doğrudan da zil səsinə görə ona zil deyiblər, zurna demiblər o dövrlər 8000 il, 7000 il bundan qabaq və yaxud zil səsi onunla da həmin işarə ilə ifadə edilmişlər. Deməli, onun psixoloji fəlsəfə əsasları həyatın özüdür, yəni ki, o işarələrdir, yəni yazılardır, həyatda nə görür, onu çəkirdi. Amma bu çətin prosesidir, bunu belə yazmaq çox çətin olduğuna görə, yavaş-yavaş, təqribən 2000 il ərzində ədəbiyyatın yazdığına görə, 2000 il ərzində həmin şəkil yazılar stilizə olunaraq yavaş-yavaş gəldi çıxdı siz dediyiniz üfüqi yazılan mixi yazı sisteminə. Deyək, qala şəkili çəkir, tam belə, qala. Onu adlandırır qala. Bunlar da əsas verir ki, mənə onlar çoxdur, bir, təqribən 100-ə yaxın işarələr var, mən onların hamısını açmışam, kitabda, o əcdadda deyəsən yoxdur, amma təzə kitabda var. Onların hamısı sübut eləyir ki, daha doğrusu təzə bir kitab, ayrıca bir kitab bıraxdım, Mixi yazının əsasları, şəkil yazılarının əsasları kimindir onlar. Belə bir kitabım çıxıb, həm rus dilində, həm ingilis dilində, həm Azərbaycan dilində. Və onlar imkan verir deyək ki, şəkil yazıları yaradanlar da bizim ulular olublar və o şəkil yazılar sonradan hecalı mixi yazı sisteminin əsasını qoyub. İndi bəzi tədqiqatçılar bunları eyniləşdirirlər. Bəzi tədqiqatçılar, xüsusən siz isə bunların ayrı-ayrılıqda mahiyyətini üzə çıxarıb birləşmə mərhələsinə gəlib çıxırsınız ki, bu necə oldu ki, şəkildən mixi yazıya keçdi. İndi siz də bunları eyniləşdirmək düzdürmü, Tariq Elməlim? Yəni, şəkil bu yazı. Oxu tərzi, yazı tərzi ilə mixi yazı sistemini birləşdirmək. Daha doğrusu, eyniləşdirmək. İndi bu eyni kökdən də buna şübhə yoxdur. Yox, mən onları birləşdirmirəm də, onlar sadəcə olaraq o dövr keçib gedib, 6000 il bundan qabaq mixi yazı sistemi yaranıb. Amma mixi şəkil yazıları heç kəs demir, bu türk yazılarıdır, heç kəs demir. Amma dediyim ki, şəkillərin adları ilə tamamilə məlum olur ki, bu türk sözləridir. Sadəcə olaraq onlar vaxtı ilə, deyək ki, 7000, 8000 bundan qabaq, indiki mixi yazılarının yaranmasına təkan veriblər. Onların əsasında yaranıb. Deyək ki, Dara əlifba yazısı mixi, Şumer ya türk mixi yazısının əsasında yaranıb. Biz onları sadəcə olaraq birləşdirmir ki, onlar birləşmiş şəkildədir. Biri köşdə durur, o birisi onun üstündən yaranmış budaqlardır və indi biz sadəcə olaraq mən həmin o mixi yazılı mətnlər 4000 il, 3000 il, 4000 il, 5000 il bundan qabaq ki, mixi yazı mətnlərin biz açılışı ilə məşğuluq. Onlar nədən danışır, nədən deyil? İnşallah. Sizin yazılarda belə adama qürur gətirən qənaətlər var. Ancaq özünüz də etiraf edirsiniz ki, bu qənaətlər, yəni bu gümanlar hələ elm deyil, sadəcə olaraq bunun yozumlarının müəyyən bir qoludur. Ancaq bir neçə yerdə təkid edirsiniz ki, İncildə türkçülüyün əlamətləri mövcuddur. Bu qənaətiniz hardan hasil olub? Kramer yazır, o Kramer özü də yəhudi mənşəli idi və Amerlərlə deyək, dırnaq arası, Amerikalılar belə deyir dırnaq arası deyəndə, dırnaq arası Şumerlərlə yəhudilərin, yəni qədim yəhudilərin, Babilanda xüsusilə yaşayan yəhudilərin arasındakı münasibətlərdən çox yazır. Və onun, deyim ki, son əsərində, mən tərcümə elədim son əsərində, 20 bənddən ibarət iqtibas bəndləri var. Bu mənada mənim üçün də maraqlıdır ki, İncildə nə türkizmi ola bilərmi? Və çox tədqiqatlar, uzun illərin tədqiqatları sübut elədi ki, İncilliyin mənşə kitabı, Genezisdə deyirlər, bizim dildə mənşə kitabı, birinci kitab, həyatın yaranması, adamın yaranması, patriarxlar barədəki nağıllar, bunların hamısı mixi yazılardan köçürmədir. Mən deyəndə ki, mixi yazılar türk dilindədir, deməli, bunlar türklərdən köçürmədir. Və orada yazır ki, misal üçün, insan adamı adam deyir, insan adamı yaradıb,
bana nəfəs verdi. Orada nəfəs söz gedir. Nəfəs ilə mənim dilimdə də nəfəsdir. Əgər bunu Mixyazıdan köçürübsə, adam da mənim dilimdədir. Biz düz deyirik ki, adam Yahudi sözüdür, adam Ərəb sözüdür. Mənim biz onlardan iqtibas eləmişik, amma qətiyyən elə deyil. Əkirsə ki, bir qələm ki, adam nə olur ciləm. Bu Enlil İsmənin 6000 deyirlər 6500 il bundan qabaq yaşayıb. Bizim ulu şairimiz, riyaziyyatçımız, astronomumuz, bunların hamısının fəlsəfəçimiz, filosofumuz, onların hamısının əsərləri var. Onun qəzəllərinin birində belə bir söz var. Yenə adam sözü yenə başqa bir yerdə gedir, amma o yadında qalanı deyirəm. Əkirsə ki, bir qələm ki, adam nə olur nəsiləm. Əgər bir adam ki, ağac əkirsə, qələmi yerə bastırırsa, ah, necə böyük insandır bu. Nə böyük nəslin nümayəndəsidir. Bu mənada adamın sözü türk dilində 6500 bundan qabaq var idi. İndi biraz desəm ki, 6500 bundan qabaq nə ərəb var idi, onların tarixini deyirlər 5000 illikdir, bütün ədəbiyyat deyir. Və mənim burada haqqım yoxdur ki, adam sözümü verim ərəbə. Deməli, adam bizim dildən gəlib İncilə. Və deyir, adamı yaratdı, ona nəfəs verdi. Nəfəs mənim sözümdür, amma Yahudi dilində nəfəs başqa cür səslənir. O da deyir, ruh verdi. Əslində, nəfəs verir buna. İkincisi, deyir ki, adamı yuxuya verdi, onun qabırğasından Həvvanı çıxardı, Həvvaya eş dedi. Eş bizim dildə qadın arvad deməkdir. Eş, türklərdə var bu dəqiqə, sənin, bu mənim eşim, tanış eləyəndə deyir, bu mənim arvadım, bu mənim ərim. Bu söz də oradan gəlir. Sonra patriarxların, deyək ki, adamdan başlamış, ta İbrahimə qədər patriarxların o etə erki adamların, yəni ki, ilkin xalqların yaradıcılarının adları hamısı türk dilində asanlıqla açılır. Ki, çox gözəl məna verir. Babaları açırsınız, kitablarınızda da var, 3-4 kitabınız indi mən aralda o birlərin ingilis dilində biraz anlaya bilmirəm, amma Azərbaycan dilində, rus dilində olanları oxudum. İndi siz türk mətləblərini daha dürüst, daha dəqiq açırsınız, çünki sözlərin mahiyyətini genişliyi ilə eləyirsiniz, bilirsiniz və daha inandırıcıdır. İndi sizin açmanızla ilkin yozum arasında çox ciddi fərqlər nəzərə çarpır? Bəli, elə sözlər var ki, İncildə heç açılmır. Misal üçün deyək ki, deyir ki, İbrahimin oğlu İsaq, saraydan olan oğlu, əslində İbrahim, Əbraham deyək ki, Yahudi deyirlər Əbraham, əslində İbrahim olub və Şumeriyanın paytaxtında doğulub, Ur şəhərində doğulub. Həmin Urdan sonra atası Terah, deyir atası Terahı, arvadı Saraya, həm də onun bacısıymış, yəni ki, ata bir ana ayrı. Və qardaş oğlu Lotu götürdü, Urdan çıxdılar, gəldilər Harrana. İndiki Türkiyədə Harran şəhəri var, ora bütün xristiyanlar gəlirlər ki, İbrahim burada dayanıb. Terah orada deyir, öldü və orada İbrahim Allahla müqayişəyə girir, kontakta deyək mi, danışığa girir və orada Allah deyir ki, sənin adını Abraham qoyuram, arvadın da adını Sarah qoyuram, Sara qoyuram, saray olmayacaq bundan sonra. Saray da bizim sözümüzdür, saray bizim, hətta bizim kətdə saray xala vardı, gözəl bir xanımıdır. Mən bilirəm ki, Azərbaycanda saray adında xanımlar var. Bu mənada saray da onun adıdır, İbrahim də onun adıdır, türkçüdə səslənir. Hətta Abraham da türkçüzə səslənir. Ab, ata, rah, yol, türkçüzə deməkdir, am, hamı. Hamıya yol göstərən ata. Və Allah orada dedi Abrahama ki, səni mən iki millətin atası eləyəcəyəm. Sən mənim dediklərimlə dur otur, sən bu iki millətin atası olacaqsan. Və onlar gəldilər, əvvəl getdilər Yicibdə, arvadı ilə bir yerdə sarayla. Sonra Yicibiddən qayıtdılar, gəldilər Hananaya, yəni İsrailin cənubuna. Orada Hetitlər yaşayırdılar, Hetitlərin içərisində yaşamağa başladılar. Orada Abraham öz işçi evinin işlərinə məşğul olan adamı, yəni ki, menedjeri çağırır, deyir ki, Əliəzər dadı, Əliəzər. Deyir, Əliyə qoy mənim budumun altına, yerində, göyündə Allahını and et ki, mənim vətənimə gedəcəksən, orada mənim oğluma İsaqa
öz vətənimdən qız alıb gətirəcəksən. Mən istəmirəm bu hetitlərin arasında hər hansı bir qıza, qızla evlənsin oğlum. Və gedir, gətirir. Ondan sonra bir deyək ki, 9 aydan sonra ya 1 ildən sonra onun arvadı Rəbiyədir yoxsa nədir? 2 əkiz uşağından hamilə olur. Deyir ki, uşağın biri çıxanda, birinci uşaq çıxanda tüklüydü, qırmızıydı, İncil yazır. Ona Edom dedilər, Edom. İkinci uşaq deyir, çıxanda qardaşının dabanından yapışıb çıxmışdı. Ona Çekab dedilər. Çekab təmiz türküzə səslənir. Çək, abi, böyük qardaş çəkən. Abi bizdə böyük qardaşa deyilər, abicim, abicim, böyük qardaşa deyilər. Bu mənada iki uşağın adı da Edom da türküzə tüklü və qırmızı deməkdir. Adam təəccübdə qalır. Nə cür yəni, o dövrdə türk dilindəki bu sözlər nə cür olurdu, uşaqlara verilirdi. Və sonradan həmin Cekab yəhudilərin atası sayılır. Bugünkü yəhudilərin atası İbrahim yox. İbrahim əslində mən deyərdim ki, İbrahim əgər şurada doğulub və mən orada doğulub və ora türkün torpağı olubsa, bunlar bəlkə də türk olublar. Və türkdən törənən İsaq, yəni izi ağ, İsaq və onun oğulları türk dilində idi. Ondan sonra törənənlərin heç birində türklüyə əlaməti yoxdur. Yoxdur, əlaməti yoxdur. Bu qənaətlərə gəlirsiniz, Dariyyə məhəm, maraqlı bir. Sonra fonetik modelləşmə bir termini işlədirsiniz. Bunun mahiyyətini biraz açıqladırdınız ki, bu da fonetik modelləşdirmə əslində o fonetik qaydaların türk dili prinsiplərinə uyğun olması ilə bağlayırsınız, nə bunları? Çox gözəl sualdır İlham müəllim. Fonetik modelləşdirmə, bayaq dediyim kimi, hecalı yazı sistemində mütləq vacibdir. Onsuz aləm qarışır bir-birinə. Deyək ki, ulularımız deyirdi, əridə, uçsuz, kür deyə ki, arazı deyə, gələ edə savab hunca deyə, barı hunca deyə. Bu, mənim açmamdadır və sübut eləyirəm ki, bu, Pyotr Maykolovski professor dediyim bayaq Michigan Universitetinin professoru Maykolovski'nin dediyinin əksinə olaraq o deyir ki, bu bir məbədin, atılmış bir məbədin sızıltısıdır, ağlamasıdır. O deyir ki, mənə niyə atdınız getdiniz, qayıdın gəlin, mənim verəcəyim xarici torpaqların, daxili torpaqların nə isə məxarici sizdədir, məndədir, gəlin onu götürün. Boş mənasız bir şeydir, amma bu mətləbə heç bir dəxli olmayan bir tərcümədir verir, hamı da ona inanır. Amma deyirəm ki, hörmətli Maykolovski, ona da yazmışdım, bu sadəcə olaraq bir qadın şairənin şeiridir. Həmmədanda yaşayıb, əslində şimalı bizim indiki Azərbaycanda doğulub, köçüb gedib Həmmədana, yəqin ərə gedib, cavan gəlin kimi gedib ərə, orada həmin o kürün, arazın, yaxud doğulduğu kəndin, yaxud deyək Gəncədə doğulubmu, ya Hingar, mənim tapdığıma görə Axsunun Hingar kəndində deyirdi, doğulub bəlkə də. Oradan köçüb gedib, onun həsrəti ilə yazılmış şeirdir. Kuku quşuna müraciət eləyir ki, əridə utsuz kür deyək ki, arazu deyək, ilk dəfə 7000 il bundan qabaq özdə arxa şeirin sonunda, ilində, tarixində, hətta günün də verir. İmci ildə, orada deyir, 7000-12000-ci ildə biti, naşir, ütü, şu nümunəyi 25 kəm, yəni gün və ayda var. Kəm, hansı aydı? 25 kəm, 30-dan 5 kəmdir də, yəqin. Ola bilsin. Və dəqiq amma ili orada bilinir. 7000-12000-ci ildə, yəni 9000-12000 hansı şeylə hesablayırlar, o dəqiq bilmək olmur, amma hər halda 9000 il bundan qabaq deyirdi ki, əridə utsuz kür deyək arazı deyir, orada arazında kürün də adını çəkir. Yəni ki, mənim yanğımı, kürə, araza olan yanğımı kaş bu quşun nəğməsi, o həsrəti söndürə idi. Nə qədər poetik deyir. Çox gözəl bir şeirdir, həddən artıq gözəl bir şeirdir və Həmmədan da yaşayıb. Gələ edə savab deyə ki, hingar deyə, bari hingar deyə, la bari qadramı hecu edim o həküdə deyir, bari Allahın adıdır, bizdə deyir,
barı pərvərdigarəsən özün köməklə, böyüklərimiz, aqsaqqalarımız deyirdi, bu söz barı sözü Allah kimin Şah İsmail Xətainin yaracılığında dedir. Və orada dedi, la bari kadramı hecu edum həküdə, la kədər deməkdir qədim türk dilində, barı Allahdır, deyir, mənim kədərim Allaha, kadramı, qədrəmi, yəni yüksələcəkmi, ona çatacaqmı ki, mən də o quşun nəğməsində öz şeirimi qoşum. Kaş ki, bida sağala həmmədən kuku, yəni ki, bu dərddən azad ola bida, bida şairənin adıdır, mən ona həmmədani ləqəbim verirəm, bida həmmədani, kaş ki, bida nukuş, Hüri, həmmədan qoku, yəni ki, nukuş, naxış, hörə, yəni öz taleyin çar, bir də öz taleyin özü hörə biləydi, həmmədan qoku. Bu şeiri götürür, o misal üçün deyir ki, əriydə, mən də deyirəm, hörmətli Maykolovski, burada görürsünüz, kür bu dəqiqədə var, ad da var, çay da qurumayıb, Azərbaycandan axır, Gürcistandan axır, Türkiyədən axır, gəlir keçir, tökülür Xəzərə, bu yandan da Araz gəlir, tamamilə eyni şeydir. Dəclə ya Fərat çayları da gəlir, bir yerdə qovuşur, tökülür. İndiki Fars körfəzi, nə vaxt ilə ora Kəngər körfəzi deyirlər. Kəngər körfəzinə tökülür. O yanda da həmin eyni vaxtda başlayır, gəlirlər, bir yerdə Azərbaycanda birləşirlər, Azərbaycan Mesopotamiyası yaradırlar, tökülürlər Xəzər dənizinə. Bu çayların adını necə dammaq olur? O, bu çayların adını deyir, bayaq dediyim kimi deyir, xarici torpaqların siz mənə depozit eləmişsiniz. Mənasız bir şeylər. Çox məntiqsiz nəm də? Məntiqsiz, tamamilə bu mənada modelləşdirmə dediyim fonetik qəlbləmə çox köməyə gəlir. Artıq bu elmi prinsipdir də, bu prinsipə salanda ölçə, qəlbə salanda mətləblər daha aydın, daha ifadəli şəkildə üzə çıxır. İndi qədim bu antik, bu qəbil yazılarda türkçülük əlaməti olan başqa bir tarixi həqiqətlər, Reallıqlar mövcuddur mu? Bizim, misal üçün, ulu babalarımız Babilistanda yaşayıblar. Yəni ki, Dəclə-Fərat çayının o dediyim körfəzə, çayların körfəzə töküldüyü ərazi deyirlər, ora Şumeriyadır. Əslində, ora türkçü olub, türk dövləti olub, Urnamlı olubların paytaxtı. Və orada Şəmsiyyədəd abi ikinci bir yazarımız yaşayıb. Şəmsiyyədəd abinin əsərləri və çox böyük mətləblər ortaya çıxıb türklüklə bağlı. Şəmsiyyədəd abinin bir əsərin açmışam, orada Ete-Eli adlı bir eldə yaşayan türklərin ərəblər tərəfindən soyqırımına məruz qaldığını yana-yana yazır. Ete-Eli isə indiki çoxlu axtarışlardan sonra tapıram ki, başqa bir mövzu da var, o da vulkanik püskürməyə həsr olunub, həmin vulkanik püskürmədə də deyir Ete-Eli enüünə ki, Mərduq lüzum olur, deyir, Ete-Eli sızıldayır, ağlayır, Mərduq onu lüzum görür. Yəni ki, orada vulkanik, sonra danışır vulkanik püskürmədən çox aləm bir əsərdir. Və o iki əsərin qarşılıqlı müqayisəsi əsasında tapıram ki, Ete-Eli vaxtı ilə indiki Kilikiya dənizinin sahilində olub, yəni ki, indiki İskəndərun ki var Türkiyədə, o şəhər orada yerləşirmiş, o Ete-Eli adında biri, Ete də türkücə Hetit deməkdir. Görünür ki, Hetit imperiyası dövründə orada türkü özünün ayrıca bölgəsi olub, oblast olub, yaxud ölkəsi olub. O vaxtda şəhər dövlətlər var idi. Şəhər dövlətlər olub, ola bilsin ki, daha da böyük olub. Çünki orada hətta Kumuq şəhəri də var orada, Kumuq şəhəri və Kumuqların bir qolu... Bir qolu Dağıstana gəlib çıxır. Bir qolu Dağıstana görünəcə gəlib çıxır. Qısaca deyim ki, bax burada türklükdən ilk dəfə türk sözünə Şəmsiyyədəd yaradıcılığında üç dəfə rast gəlinir. Şakadu, ünü, işi, şunu, ana, səriyə, tatru dammaq əveyləməz türk iki. Deyir, əzizim, yax, domam, bunu deyir, beynə həkk elə, tatru damma, düşməni damma. Türkə müraciətdir. Yəni ki, səni ərəb qırıb, sən ərəbi saymamışsındır. Onun gücünə qüdrəti. O zaman Səudi Ərəbistanından ərəblər köçüb gəliblər, 3 milyon bundan qabaq gəliblər Suriyəyə. O da Suriyəyə yaxın bir yerdir və orada türkləri sıxışdırıb çıxarırlar. Herodot da yazır ki, oradakı, o zaman yazır, o Hetit cənubunda onlar köçdülər, getdilər Apennin yarımadasına. Quraqlıqdır, ondan sonra xəstəliklər baş verdi. Onlar köçdülə gedir və burada üçüncü dil yazıları göstərir ki, ərəblər də bir tərəfdən onları sıxışdırıb çıxardılar. İndi deyirlər ki, etruslar, bəzilər deyir türkdür, bəzilər deyir etrus qadında etrus türk ola bilməz. Həmin ete türkləri köçüb gəliblər İtaliyaya,
öz qədim ölkələrin yaşadıqları daha doğrusu ölkələrin eti elini İtaliyaya veriblər. İtali. Həmin sözlə eteli, eteli, itali. Və İtaliyanın yanındakı Tiran dənizi, Tyrrhenian deyirlər, Tyrrhenian Sea. Tyrrhenian dənizi Herodot da yazır ki, onların şərəfinə Tyrrhenian adı verilir. Onları həm də Herodot həm Tiren adlanır, həm Tirsen adlandırır. Deyirlər Tiren, Tirsen ya Etrusk. Onlar köçüb gəldilər və onların şərəfinə bu dənizin də adı qaldı Turan dənizi, Tyrrhen də, Tyrrhenian. Hətta deyir ki, orada liman şəhəri yaratdılar İtaliyanın şərq hissəsində. Şərq sahilində orada Adriatik limanı dedilər və o da Adriatik dənizi də Etruslardan qalma dənizdir. Bax, bütün bu şeylər çoxdur. Latin əlifbası əsasını qoydu deyir Etrusk əlifbası. Mən də müqayisə edirəm etnik cəhətdən, onlar doğrudan da yaxındır. Etrusk əlifbası, Latin əlifbası, Orxan Yenisey yazılı əlifbası. Bunlar tamamilə üst-üstə düşməsə də çoxlu oxşarlıqlar var. Elmi işinizin bir istiqaməti də maraqlı, daha bir maraqlı sahəyə həsr olunub. Azəri türk dilindən Çin və Hunqar dili vasitəsilə Hun dilinin ilkin bərpası və müasir vəziyyəti haqqında elmi qanı. Bu da çox şaxəli axtarış tələb eləyir. Fərziyyələrdən daha çox elmi qənaətlər tələb eləyən həqiqətdir ki, bunu sübut eləyəsən. Tarix Göytürklərdən üzübəri, bir az ondan əvvəl Hunlardan deyir ki, bu Hunlar, Göytürklər köçə-köçə indiki Avropaya gedir, xüsusən Macaristanın ərazisində məskunlaşıblar. Və onların dilində mən də Macaristanda olanda, indi də türk sözləri var. Alma, yorğan, döşək, balta, belə sözləri işlədirdilər. Bunu necə qənaətə gəlirsiniz, xüsusən Çin dilini bura əlavə eləməklə? Bəlkə Uyğurların dialektini əsas götürürsünüz, ya geniş mənada Çin dilinin hansı prinsiplərinə görə bu Hun dilini bərpa etmək üçün bax, bu vasitəyə əl atmışsınız, daha doğrusu argument kimi onu da götürmüşsünüz. Bunlar mənim tədqiqatımdır, amma əsas kök bir Çin aliminin əsərində rast gəldim, ədəbiyyatından çox maraqlarım məşğulam və bir Çin alimi yazırdı ki, Çin dilində türklük. Hun dilinin, hunçuluq. O sözlərdir, bir təqribən burada bu kitabda cəmlənib və mənim üçün çox maraqlı oldu doğrudan da. Çin dilinə, hun, bizə onu deyə bilmərik, Çin dilinə, hun dilindən iqtibaslar. Amma sən deməyinəmiş, bunu mənim əsərim deyil, bu mənim əsərim deyil, daha doğrusu o axtarışlar mənim axtarışlarım deyil. Bunu məndən qabaq bir Çin alimi yazmışdı və onu mən oxuyanda çox maraqlandım. Ona görə də burada müqayisəli şəkildə verirəm. Bax, bu Çin dilindədir bu söz, qədim saydığımız Çin dilində. Bu Hunca səslənir, o da onun özünün dediyidir. Və bugünkü türk dilində, yaxud Anadolu türk dilində, yaxud Azərbaycan türk dilindəki onun adekvatlarını verirəm və Ruscasını, İngiliscəsini verirəm ki, bütün oxucular üçün, necə deyirlər? Aydın olsun mətləb. Aydın olsun mətləb, bəli. Bu mənada mütləq olub belə bir şey. Yəni ki, Hunlar Çinlərlə eyni ərazidə yaşayıblar. Orada çoxlu iqtibaslar olub, yəni qarşılıqlı iqtibaslar olub. Və həmin Hunlar dediyiniz kimi sonradan bizim İranın 4-cü, 5-ci əsrlərində gəlib tökülüblər Dunay çayının sahillərinə. Roma imperiyasını qıcıqlandırmağa başlayırlar, dəfələrlə hücumlar, elə belə. Sonra məcbur edirlər ki, Roma imperiyası Attilaya illik xərac verilmiş və hətta sonradan Valentin də onun adı, imperatorun adı o dövrdə Roma imperatoru. Valentin öz bacısını dilə ərə verib ki, sən Allahın əl çəkən bacı qardaş ala. Burada bir məsələ də mənim üçün maraqlıdır. Sizin elmi araşdırmalarda bir neçə yerdə qədim mixi yazılarında bahar bayramına işarələr var ki, siz bunu üzə çıxardırsınız. Deməli, belə çıxır ki, bu bahar bayramı, bugünkü Noruz bayramı deyə də, bu bayramın 4000 ildə tarixi bir az da o dövrə gedir. Bax, bunu necə üzə çıxartdınız və bu bayramın sırf türk bayramı, ilkin türk bayramı olmasının elmi kökündə hansı qənaətləriniz durur? Bəli, mən dediyim bayaq astronom və bütün Avropa alimlərinin təsdiq etdiklərinə görə 6500 il bundan öncə yaşamış Enlil ismi adında astronomumuz olub, onun 56 bəndini açmışam.
O ben menden kabak Amerika Hollanda alimi Marianna Vogelsang adlı bir alimdir. O açmıştı. O da siz bayak dediniz Akka dil adlandırır. Akka dilinin en güzel numunevi edebi numuneleri böyle bir ad altında verir. Ve o edebi numunelerden Vogelsang'ın tercümesinde hiçbir mana kesip etmir. O durdu, o geldi, o yıxıldı, o barmağını sordu, əsəbləşdi. Bak, belə-belə o diyavol oldu. Tamamilə o ağzını açdı, dedi, o ağzını açdı, dedi. Əvvəldən axıra 2056 bənddən ibarət bir mövzuda bilmək olmur ki, axırda nə dedi, bir söz desin də, deyə bilmir. O, həmin o mövzunun açında görürsən ki, tamamilə bu türk dilində astronomik tədqiqatlardır. Elə tədqiqatlardır ki, bugünkü müasir kosmik adamını əsarətdə buxovlayır. Adamın tükləri biz durur ki, nə acaba o dövrdə deyək ki, şualardan, radiasiyadan danışır, günəş planetindən danışır, Marsdan danışır. Və orada 27-28-ci bəndlər əvvəllər əcdadda 97-ci ildə mən əcdadçıdan buraxmışdım, orada o qədər anlamamışdım. Təzədəndən yenidən bir neçə il, bir 5-6 il onu təzədəndən o əsərlərin üstündə işlədim. İndi təzə kitab buraxıram. Biri rus dilində, biri ingilis dilində, rus dilində adlanır. Genetik Türka i Türkska yazıka 850 səhvəlik. O birisi olacaq ingilis dilində, daha doğrusu qurtarmışam. İndi bu il Allah qoysa çap olunmalıdır. Genesis of Turk and Turkish Language. Türkün və türk dilinin mənşəyi. İki kitab buraxıram və bu kitablarda artıq tamamilə elmi yanaşmadır bütün o işlərə. Yacdadda biraz yanğı var, həsrət var vətənə, o zaman təzə getmişdim, vətəndən uzaqlaşmışdım. Amma o, bu Enlil İsmənin 27-28-ci bəndində açıq-aşkar bahara işarədir. Enlil İsmə dövründə baharın, ona equinoks deyirlər də, ingilisində equinoks, bərabərliyi. Gecə-gündüzün bərabərliyi. Gecə-gündüz bərabərliyi, günəşin, daha doğrusu yer ekvatorunun günəşin mərkəzinə düşmə anına deyilir. Yəni ki, deyək ki, bax, bu yerdir, bir balaca əyri formada durur yer, bu da günəşdir. Belə günəş, yer günəşin ətrafına əks istiqamətində, saati əks istiqamətində fırlanır. Bu fırlanma müstəvisi ekliptika adlanır. Həmin bu ekliptikada keçən ox, ekvator, yerin ekvatoru günəşin mərkəzinə düşür. Həmin o anda 20-sinə bəzən 21-nə düşən 21-nə bəzən 20-sinə düşür, bəzən 21-nə bəzən deyəsən hələ 19-una da düşür. Bu anda bir də payız ekvinoks deyirlər, payız bərabərliyi, yəni sentyabrın 22-sində. O anda günəşlə yerin ekvatoru günəş mərkəzinə düşür. Bir də orada Qoç bürcü iştirak eləyirdi. 2000 il bundan qabaq və Enlil İsmə dövründə. İndi Qoç zodiakını tərəzi bürcü əvəz eləyir. İndi baharın gəlmə anı tərəzi bürcünün həmin ekvatora, yəni eyni xəttə düşmə anında indi tərəzi bürcü iştirak eləyir. Amma o dövrlərdə dəyişir də kainat müəyyən mənədə öz yerin. Sonra yenidən gəl, bəlkə düşəcək yenə də Qoç bürcünə. Həmin o Qoç bürcü də iki ekvator qazanır. Bu bayram türklərin bayramıdır. 1800 il bundan ona həm də istər bayramı deyirlər bizim ulular, istər bizim ilahəmiz olub, bahar, bolluq və məhəbbət ilahəsi. Bizim istər sözümüzdəndir istəmək. Tarih mənim, çox sağ olun, minnətdarız. Tanrı qismət eləsin, gələk Amerikada sizin mühazirələri də dinləyək və orada növbəti Azərbaycan dilində çıxan kitablarınızı da gətirib Azərbaycanda da kitabxanalara təqdim eləyək. Və mən çox xahiş eləyərdim ki, sizin çıxan hər kitabdan xeyli nüsxada bizim Mərkəzi Axundov kitabxanasına verəsiniz ki, bu kitab kitabxanada yoxdursa kitab sayılmır. Və bir qısaca son arzunuzu necə ifadə eləyərdiniz? Bax, bir neçə gündən sonra bəlkə də bizim bu veriliş efirə gedəndə siz artıq vətəndə olmayasınız. Nə arzu ilə bu vətəndən ayrılırsınız, hansı istəklə? Mən də çox arzu edərdim, böyük məmnuniyyətlə və sizi qəbul edərdim, xoş gələrsiniz bizim həmişə green, həmişə yaşıl, evergreen deyirlər bizim ştata, həmişə yaşıl ştata, şəffaf havası, təmiz iqlimi olan ştata və bu il
rus və ingilis dillərində bayaq dediyim kimi iki kitab çıxmalıdır. Kontraktına çıxacaq. Yəni ki, mən pulunu da vermişəm, hər şeyin ödəmişəm və onlar Amerika nəşriyyatlarının birində o kitablar ikisi də çıxmalıdır. Çıxan kimi də Allah qoysa sizə göndərəcəyim. Bircə arzum olardı ki, Azərbaycan kitabxanaları mı, ya kimsə bilmirəm, o kitablardan sifariş verəydi Azərbaycan üçün. Heç olmasa rus dilində burada hələ çoxdur oxuyanlar və görürüm ki, rus dili geniş də yayılıb. Oxuyanımız çoxdur. Rus dilindəki kitablardan da sifariş verə bilərlər. Əgər istəsələr, nəşriyyatın adresində verirəm, ora yazsın. Çünki indi mən hüququm yoxdur o kitablar nəşriyyatında. Onlar da müəyyən faizim kitab çıxsa mənə verəcəklər, satılsa. Bu mənada dediyim kimi, indiyə qədər yaratdıqlarım Azərbaycan əsasən Azərbaycan dilində olub, amma mən bu dəfə qəsdən ingilis dilində yazmışam ki, bu kitablardan sonra çox güman ki, böyük partlayış olmalıdır. Çünki bütün Avropa, Amerika alimlərinin əksinə gedirəm. Necə deyirlər, çay əksinə axır. Sizə isə can sağlığı, xoşbəxtlik, xalqıma xoşbəxtlik və bu böyük tərəqqi işlərində böyük nailiyyətlər arzulayıram.